Türkiyənin Kahramanmaraş və ətraf vilayətlərində baş vermiş dağıdıcı zəlzələdə zərər çəkmiş Azərbaycan Respublikası vətəndaşlarına yardım göstərilməkdədir. Bu barədə Xarici İşlər Nazirliyindən bildirilib. Qeyd edilib ki, Azərbaycan Xarici İşlər Nazirliyində Türkiyədəki səfirlikimizdə və başkonsulluqlarda yaradılmış operativ qərargah qaynar xətt nömrələrinə daxil olan yüzlərlə müraciəti cavablandırır və araşdırır. Daxil olan məlumatlar əsasında zərər çəkmiş vətəndaşlarımızın siyahələri tərtib olunur. Bunu bağlı Türkiyə Respublikasının Daxili İşlər Nazirliyi, Səhiyyə Nazirliyi, Təhsil Nazirliyi, Ali Təhsil Şurası və digər dövlət qurumları ilə də əməkdaşlıq həyata keçirilir. Bu günə qədər bir nəfər Azərbaycan Respublikası vətəndaşının 1988-ci il təvəllüdlü Bakı şəhər sakini Nailə Bünyatova Aydınqızının vəfatı barədə məlumat alınıb. Hazırda cənazənin Azərbaycana gətirilməsi üçün tədbirlər görülür. Allah rəhmət eləsin.